Prezident İlham Əliyev Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının 5-ci qurultayının iştirakçılarına müraciət edib. Məlumata görə müraciəti qurultayda İqtisadiyyat Naziri Şahin Mustafayev oxuyub. Müraciətdə deyilir: Hörmətli qurultay iştirakçıları, sizi Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının 5-ci qurultayının öz işinə başlaması münasibətilə səmimi salamlayır və hər birinizə gələcək fəaliyyətinizdə uğurlar arzulayıram. Özündə minlərlə sahibkarlıq subyektini, o cümlədən 70-ə də iqtisadi sosial yönümlü assosiasiya və ittifaqı birləşdirmiş Azərbaycan Sahibkarlar Konfederasiyası ölkəmizdə iş adamlarının maraqlarını müdafiə edən və sahibkarlıq inkişafına dəstək verən əsas ictimai təşkilatlardandır. Ölkəmizin iqtisadi inkişafında onun özünə məxsus mövqeyi var. Hazırki mərhələdə başlıca məqsədlərimizdən biri milli iqtisadiyyatın rəqabət qabiliyyətini yüksəldilməsi və dünya iqtisadi sisteminin səmərəli inteqrasiyasına nail olmaqla uzunmüddətli perspektivdə ölkəmizin dinamik sosial iqtisadi inkişafının davamlılığını təmin etməkdir. Bu istiqamətdə post-neft dövrü iqtisadiyyatının müxtəlif sahələr üzrə inkişafı və biznes mühitinin yaxşılaşdırılması üçün respublikamızda mühüm addımlar atılır. Dövlətimizin başçısı qeyd edib ki, islahatların müvəffəqiyyətlə aparılması və müxtəlif sahələrə əhatə edən dövlət proqramlarının geniş miqyaslı infrastruktur layihələrinin uğurlu icrası ölkəmizin nüfuzlu və etibarlı tərəfdaş kimi tanıdı. Aparılan islahatlar dünyanın aparıcı iqtisadi mərkəzləri tərəfindən də yüksək qiymətləndirilmişdir. 2018-ci ilin oktyabrında Dünya Bankının yaydığı Doing Business 2019 hesabatında Azərbaycan dünyanın 10 ən islahatçı dövləti siyahısına daxil edilərək dünyanın ən çox islahat aparan ölkəsi elan olunmuşdur. Yeni hesabatda 2017-ci ilə müqayisədə 32 pillə irəliləyərək 190 ölkə arasında 25-ci yerdə qərarlaşan Azərbaycan Müstəqil Dövlətlər Birliyi ölkələri arasında lider mövqeyə yüksəlmişdir. Belə yüksən nəticə məhz son illər gerçəkləşdiyimiz islahatlar sayəsində mümkün olmuşdur. İqtisadiyyatın neftdən asılılığının minimuma indirilməsi və rəqabət qabiliyyətli milli iqtisadiyyatın formalaşdırılmasını, biznes və investisiya mühitinin daha da yaxşılaşdırılmasını qarşıdakı illərdə strateji hədəflərimizdən biri olaraq müəyyən etmişdir. Prezident vurğulayıb ki, hazırda qeyri-neft sənayesi və kənd təsərrüfatı sahələrində əldə edilən nailiyyətlər sahibkarlara biznes fəaliyyətinin daha da genişləndirilmələri üçün əlavə stimul yaradır. Milli iqtisadiyyatın əsas sektorları üzrə qəbul olunmuş strateji yol xəritəsinin ölkəmizdə bir sıra sahələrin, o cümlədən sahibkarlığın inkişafında əhəmiyyətli rol oynayacağına inanıram. Ümidvaram ki, qurultay zamanı çağırışlarına və milli inkişaf prioritetlərinə uyğun qərarları ilə qurumumuzun gələcək fəaliyyətinin səmərəli təşkili və sahibkarlara dövlət dəstəyinin gücləndirilməsi işinə öz töhfəsini verəcəkdir.